Sırada dinleyeceğimiz şarkını demek olar ki herkes sevir. Söhbet, musikisi Müslüm Magomayev'e, sözleri ise Gennady Kozlovski'ye ait olan Mavi Ebediyet mahnısından gelir. Veyahut Sinye Vişnis veya herkesin o More More adıyla tanıdığı sevdiği şarkı. Yeri gelmişken Müslüm Magomayev ile Gennady Kozlovski yakın dost olublar. Sonradan Gennady Kozlovski'nin oğlu Aleksandr Kozlovski, Müslüm Magomayev'in kızı Marina ile aile hayatı kurur. Ve bu mahnı Müslüm Magomayev'in şah eserlerinden biridir desek hiç de yanılmarıq. Aleksandr Kozlovski atasının xatirələrindən bəhs edərkən bu mahnı ilə bağlı çox maraqlı faktı qeyd edir. O deyir ki, 1969-cu ilin yay axşamlarının birində gözəl bir məclis qurulur. Müslüm Magomayev, Gennady Kozlovski və digər dostlar yığışırlar və birdən Müslüm Magomayev qələm istəyir, salfetdə notları, klavirləri yazır. Görünür ona həmin anda bir melodiya gəlir beyninə və sonra onu götürür magnetofona yazır. Ve magnetofon kasetini seslendirir Gennady Kozlovski için. Onun ise poeziya marağını yaxşı bildiğinden elə dərhal yerindəcə Gennady "O more more" bu kəlməni yazır. Bir neçə gün sonra isə mahnının sözleri tamamilə bütövlükdə hazır olur. Məclisdəki hər kəs bu mahnının melodiyasını bəyənir, beləcə də "O more more" kəlməsini və ardınca bu mahnı qəlbləri, ürəkləri fəth edir. Mahnının adına gəlincə isə İlk variantda Alıq Parusov, Al Gelkənlər adlanırdı mahnı. Daha sonra isə Mavi Əbədiyyət, Siniyə Veşnist adı üzərində dayanırlar. Və Müslüm Magomayev özünün bəstələdiyi mahnıların ilk və əvəz olunmaz ifaçısı idi. Müxtəlif konsertlərdə, tədbirlərdə o bu mahnını böyük həvəslə ifa edərdi. Yeri gəlmişkən, müasir dövrdə də bir çox estrada və vokal ifaçılar sözü gedən şərqiyə müraciət ediblər. Ve sözsən qeyd etmək istərdim ki, Müslüm Magomayev özünü ustad bilen Emin Ağalarov bu mahnıya tam fərqli özünə məxsus bir formada yaranışıb. Həm solo tək ifa eləyib, həm də məşhur İtalyan opera ifaçısı Alessandro Safina ilə duet şəklində ifa edib. Və müxtəlif konsertlərdə Müslüm Magomayev ilə bağlı olan xatirə gecələrində, axşamlarında o mahnını ifa edir. Biz isə bu gözəl mahnıya, bu şah əsərə məhz müəllifin ifasında qulaq asacağıq. Mavi Ebediyyət, Müslüm Magomayev'in ifasında. Море вернулось, говором чая, песни прибоя, рассвет пробуди. Сердце как друга море встречает, как песня летит из груди. О, море, море, это не стало и ненадолго подаришь тревогой. Море, возьми меня, как не дари, грустные звезды в поисках ласки сквозь синюю вечность летят до земли. Море навстречу им детские сказки на синих ладонях несет корабли.